إله إلا هو الحي القيوم ذو الجلال والإكرام. أستغفر الله الذي لا إله إلا هو الحي القيوم. أستغفر الله الذي لا إله إلا كل نفس ذائقة الموت ثم إلينا ترجعون إني راجعون. أستغفر الله الذي لا إله إلا Sütənatlı dolu, sonra da öz razılığınla tanka boyu seçib, o tanka boyu da xidmət edirdi. Haradasa 6 ildə xidməti var. Və belə normal, belə mərd olan idallar rəhmət eləsin. Sonuncu dəfə nə vaxt danışmışsınız? Sonuncu dəfə dünən səhər danışdıq. Sağlıq, salamatlıq, dedi ki, yataqa, narisan, dedim, toy edirik, dedi, bilim, mən də toya gedirəm, dedi. Bizim də toy olacaq, dedi, toy başlayır, mən toya gedirəm. Məndən narahat olma, elə ondan da əlaqəmiz kəsildi. Yəni, halallıq istədiniz sizlə, nə damışdım? Yox, elə Allah saxlasın, da belə. Yəni, nə halallıq istəyəsiydi, yəni, müharibəyə gedir, bilir ki, ya gələcək, ya öləcək, ya öldürəcək. İkisindən biri idi. Müharibəyə gedən oğul ya bilir ki, öləcək, ya öldürəcək. Qabağındakının əlini şeyə yeməyib. Onun əlində var, bunun əlində var. Ya baba bunu vurmalıdır, ya bunu vurmalıdır. İkisindən biri olmalı. O qürurdan danışın zəhmət olmasa və şəhadətli zirvəsində qalır. Şəhadət açığı qürur deyirsiniz ki, son torpaqlarınızın belə deyil. Terrorçulara qarşı mübarizədə şəhadət adını alacaq. Əlbət gündə bunu hamı istəyir, onların səbəbinə biz burada dururuq da, əlbət gündə qürur duyuram da, bundan qürur duymaram ki mən. Kim qürur?